Salyanda elektron kənd təsərrüfatı informasiya sistemində fermerlərin qeydiyyatdan keçirilməsi davam edir. Hazırda Salyan rayonunda 8788 fermer payızlıq əkinləri barədə bəyannamələr verib. Edilən bəyanlar fermerlərin hər biri üçün açılmış elektron kabinetdə həyata keçirilib. Yeni sistemdə qeydiyyatdan keçməyən fermerlərə Salyan Dövlət Aqrar İnkişaf Mərkəzində məsləhət xidməti də göstərilir. Hazırda Salyan adı çəkilən sahə üzrə lider rayonlardan biri olaraq qalır. Qeyd edək ki, bu ildən başlayaraq fermerlərə subsidiyalar, elektron kənd təsərrüfatı informasiya sistemi üzərindən Aqrar Kredit və İnkişaf Agentliyi vasitəsilə veriləcək. Dövlətimizin aqrar siyasətini bəyənirik, fermerlərə çox qayğı göstərilir, işimiz asanlaşır, gələcəyinə bol məhsulun təməli qoyulur. Sağ olsun dövlətimiz bizim yanımızdadır, hər bir şərait yaradıb biz üçün, hər bir şey asanlaşıb biz üçün.